Hər vaxtınız xeyir. Problemlərdən nə qədər uzaq olmaq istəsək də onlar və onları yaradan amillər yenə də var. Və əgər siz hər hansı bir problemlə qarşılaşsanız, komandamız onu hər an işıqlandırmağa hazırdır. Yetər ki, siz probleminiz haqqında məlumatı Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 221 ünvanına məktub şəklində göndərin. Məktubda adınızı, soyadınızı və əlaqə telefonunuzu göstərməyi unutmayın. Həmçinin bizim 055-510-0202 qaynar xəttimiz də şikayətləriniz üçün açıqdır. İndi isə verilişimizdə sizə təqdim edəcəyimiz sujetlərin anonslarına baxaq. Qubanın Küsnət Qazma kəndinin sakinlərinin şikayəti nədir? Əlillik pensiyası dayandırılan Beyləqan sakini. Müharibə qazisinin problemi həllini tapdı. Qadınlara qarşı zorakılıq faktları son vaxtlar gündəmi zəbt edən aktual mövzulardandır. Amma nə qədər təəccüblü olsa da biz bugün qadına deyil, kişiyə qarşı olan zorakılıqdan danışacağıq. Ailə daxili şiddətin qurbanı olan Mehman Baradov dərdini əməkdaşımız İlkin Abbasa danışıb. Problem verilişi olaraq bizə müraciət edən vətəndaşların problemini araşdırıb, öz növbəmizdə həllinə nail olmağa çalışırıq. Elə verilişimizə müraciət edən Mehman Baradovun problemi kimi. Şikayətçi verilişimizin qaynar xəttinə müraciət edərək, ikinci həyat yoldaşı tərəfindən ölümlə təhdid edildiyini və hazırda həyatı üçün təhlükə olduğunu bildirmişdi. Bu şikayəti araşdırmaq üçün Mehman Baradovun hazırda yaşadığı Sabuncu qəsəbəsi Bəhruz Kəngərli küçəsində yerləşən evinə yollandıq. 2014-cü yanvarında mənim yoldaşım xəstəlikdən vəfat etdi, öz qucaqlarımda, qollarımda vəfat etdi. Mən həyəcanla belə depresiya yaşadım. Depresiya yaşadım, ondan sonra 2 dəfə apressiya oldum və özümü itirdim. Bundan sonra bir qadınla tanış oldum, həmin bu Naznazla. Həmin Naznaz mənim bu vəziyyətimdən istifadə edib və mənim imkanımla bildiyi halda mənim malımı, mülkümü satdıraraq və bu məni başda dedi ki, aldatdı ki, yəni mənim ərim ölübdür. Dedim, Allah rəhmət eləsin, mənim də yoldaşım rəhmət eləsin, baş-başa verib dolanaraq. Sonra dedi ki, mənim bir qızım var, sonra məlum oldu ki, 4 qızı var. Sonra məni qızlarından gizlətməyə başladı. Onunla evində də yaşandı, mənim evimdə də yaşandı. Aramıza münaqişələr oldu, döyüldüm, qızları tərəfi, qızları, 4 qızı düşdü üstümə. Baxın, hal-hazırda mən gəlmişəm evə, elə siz də buradasınız. Mənim bu saat elə bir bədənimdə titrəmə var. Hər an üstünüzə hücum çəkə bilir. Hər an, elə bir nəsildir ki, yəni, buradan vurub, oradan çıxırlar. Heç kim onların qabağını kəsə bilmir. İkinci həyat yoldaşının onu ilk evliyindən olan övladları ilə görüşməyə qoymadığını vurguladı. 53 yaşlı Mehman Baradov 60 yaşlı həyat yoldaşı tərəfindən dəfələrlə şiddətə məruz qaldığını deyir. Mənim oğlum əsgər gedəndə xəbərim olmayıb, davadalaşdan sonra yaxın buraxmırdı. Birinci həyat yoldaşınızdan olan oğlumuz? Bəli, birinci yoldaşımdan olan həyat yoldaşım olan oğlum. Yoldaşım rəhmətli ki, həmin bu qadın mən öyrətdi, oğlunlarla, uşaqlarından imtinə elə dalaş yollarından çıx gəl, mən səni saxlayacam. Yaxın buraxmırdı, get görüşmə, ver məhkəməyə, mənim bankim var idi, bankim ver məhkəməyə, məhkəmə evi satsın, bankim pulunu ödəməyə qoymurdu. Mən elə bil evlatlarımın qarşısında bir valideyn kimi baş əyirəm, günahkaram, əgər imkan varsa bağışın atozu, atoz sizə pis valideyn olmayıb. Mehman Baradov artıq aylardır tək yaşasa da, hələ də həyat yoldaşının şiddətindən, təhdidlərindən qurtula bilmir. Ərazidə yaşayan qonşular isə bu ailənin bir neçə münaqişəsinə şahid olduqlarını deyirlər. Pis adam kimi tanımıram, sakit adamdır, işgüçən deyil, məsələn, başqa işlə məşğul olandır, sakit adam da başını dolandırır. Ola bilər, ailədə onda da günah olar, onda da günah olar. Öksələr olub. Burada olub. Olub, həyətdə olub, davasada olub. Bir neçə dəfə olub. Son dəfə nə vaxt gəlib bu xanımı? Təxminən xatırlanmısınız bu əraziyə? Bir il olar bəlkə də. Axırıncı mübahisə təxminən bir il olar, ya ola bilər, az olar bəlkə də, ya çox olar təxminən elə. Məsələdən tam agah olmaq üçün ittiham olunan tərəf Naznaz Hüseynova ilə əlaqə saxlamağa çalışdıq. O, müsahibə verməkdən imtina etsə də, Mehman Baradovun səsləndirdiyi bütün fikirlərin şər və böhtan olduğunu dedi.
Nazlan Hüseynova Mehman Baradovun psixoloji problemlerinin olduğunu, evladlarının ondan imtina etdiyini vurguladı. Nazlan Hüseynova keçmiş hayat yoldaşının ondan pul tələb etdiyini vurgulayaraq, bununla bağlı bütün dəlilləri toplayıb, yaxın zamanda hüquq mühafizə orqanlarına müraciət edəcəyini bildirdi. Şikayetçinin övladı və yaxın qohumu ilə əlaqə saxlasaq da, onlar elə bir şəxsi tanımaq istəmədiklərini dedilər. Nə qədər acı olsa da, demək olar ki, bütün yaxın ətrafı Mehman Baradovdan üz döndərib. O da məlum oldu ki, Mehman Baradovun övladları ilə görüşməsinə kimsə mani olmayıb. Təbii ki, hər kəs özünü haqlı görür. Elə Mehman Baradov da özünün haqlı olduğunu zənn edərək bizə müraciət etmişdi. Amma tamaşaçıların da diqqətinə çatdırmaq yerinə düşər ki, problem verilişində həqiqi problemlər öz həllini tapmış olur. Qubanın Küşnət Qazma kəndinin sakinləri artıq 2 ildir ki, mavi yanacağın həsrətindədirlər. Minarə məhəlləsinə baş çəkən bölgə müxbirimiz Rauf Əhmədov sakinlərin problemini aidiyyəti qurumlara yönləndirib. Bu boyda eve gelen gaz bu. Biz burada ne yiyelim? Körek hazırlayalım, çay kaynatalım, ne yiyelim? Köpük uşaqlarımız var, yaşlılarımız var, xəstəmiz var, ne yiyelim? Qubanın Küsnət Qazma kəndinin Minarə məhəlləsinin sakinləri təbii qaz problemindən şikayətçidirlər. Kəndə 2011-ci ildə qaz çəkilsə də Minarə məhəlləsinin sakinləri 2 ildir mavi yanacağa həsrət qalıblar. Dediklərinə görə ərazidəki turizm obyektləri qaz xətlərinə xüsusi nasoslar qoşublar. Bu səbəbdən də xəttdə təzyiq azalır və onlar normal şəkildə mavi yanacaqdan istifadə edə bilmirlər. 3 dənə böyük obyekt bundan istifadə edir. Hər bir obyektin tutumu da bizim kəndin tutumundan böyükdür, nəyin ki bizim bəhlənin. 40 mm'lik turbanın üstünde bak gördüğünüz gibi 12 mm'lik turba gazla quraşdırıb dartıb aparırlar. Hələ bu azmış kimi her bir obyekt bu cür turbalardan istifadə edir. İndi hər halda çəkib göstereceğiz. Bu azmış kimi üstə gəl nasos da qoşurlar. Bu obyektlər qoşulandan sonra elə gecə elə vaxtlar olur ki birdən biri gaz tamamilə söndü. Dəfələrlə zəngləyib xəbərdarlıq vermişəm qazların işçilərinə. Dirinə rahat olma, gələcək. Onlar hara zəngləyib, kimə zəngləyib, necə eləsə, birazdan görür ki, qaz gəldi. Birdən bir sönür, birdən bir qaz gəlir. Bilmirik. Nədəndir bu? Sonradan bildik ki, obyektlərdə nasos qoşublar. Nasos qoşan kimi də inanasan, nə var qazı sorub aparırlar. Sakinlər bildirir ki, mavi yanacağın təzyiqinin aşağı olması səbəbindən mənzillərdə qazla işləyən məişət avadanlıqları sıradan çıxıb. Nəticədə onlara xeyli maddi ziyan dəyib. Problemlə bağlı etdikləri müraciətləri isə nəticəsiz qalıb. Şəxsən mən evdə şəraitdə özüm üçün kombizab quraşdırmışam. Bu qazların olmamasının səbəbindən mən 1000 mat ziyana düşmüşəm mən. Kombi yanıb, istifadəsiz vəziyyətə düşüb, pis vəziyyətdə qalmışam. Şikayətimizə də baxan yoxdur. Deyir, mənim işim sayğaca kimidir. Sayğacdan oyna mən səlahiyyətim çatmır. Müdür özü, şəxsən mən özüm müdür edmişəm. Müdür özü dedi ki, mənim işim sayğaca kimidir, sayğacdan oyna mən səlahiyyətim çatmır. Mən də dedim, bəs biz kimə şikayətləyək, kimə müraciətləyək? Dedi, prokuraturaya, məhkəməyə şikayətləyin deyir. Onlar tədbir görsün. Sakinlərin şikayəti ilə bağlı Azərqaz İstehsalat Birliyinə müraciət etdik. Qurumun İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdürü Ceyhun Səfərov bildirdi ki, əraziyə Xaçmaz Regional Qaz İstismarı İdarəsinin əməkdaşları baxış keçirib və məsələ nəzarətə götürülüb. Qubanın Küsnət Qazma kəndində bizim vaxtı ilə çəkilmiş bir daşıyıcı xəttimiz var. Ola bilər ki, qaza tələbat artanda müəyyən günlərdə burada bir artıq yüklənmə olsun və bunu ayrı-ayrı şəkildə fərdi yaşayış evlərində hiss eləsinlər. Əksər hallarda da belə baxış keçirdiyimiz ərazilərdə aşkarladığımız olur ki, fərdi şəkildə hər bir evin ayrı-ayrılıqda öz problemi də ortalığa çıxa bilir. Bugündən etibarən Xaçmaz Regional Qaz İstismar İdarəsi bu ərazini nəzarətdə saxlayacaq. Bugünə qədər də nəzarət ediblər. Eləcə də əlavə hər hansı bir qurğudan istifadə anlayışı ki var, onlar deyirlər. Belə hallar olanda da mütləq bizim Xaçmaz Regional Qaz İstismar İdarəsi bu barədə məlumatlı olmalıdır ki, əraziyə baxış keçirsinlər və xahiş edirik ki, abonentlərdən də bunu nəzərə alsınlar və müraciət etməkdən çəkinməsinlər. Onların qarşılaşa biləcəkləri, müəyyən çətinlikləri vaxtında aradan qaldırmağa həmişə hazırıq.
Zeyhun Səfərov həmçinin qeyd etdi ki, vətəndaşlar növbəti dəfə belə halla rastlaşarsa, dərhal Xaçmaz Regional Qaz İstismarı İdarəsinə məlumat versinlər. Aprel ayının əvvəlində Füzuli rayonunun Balabəhməli kənd sakini vətən müharibəsi iştirakçısı Rövşən Allahveranov verilişimizə müraciət edərək təbii qazdan istifadə edə bilməməsini deyirdi və çox keçmədən qazimizin problemi öz həllini tapdı. Azeriqaz İstehsalat Birliyi tərəfindən Rövşən Allahveranovun fərdi yaşayış evi qazla təmin olunub. Vətən müharibəsinin iştirakçısı Rövşən Allahveranov verilişimizə aprel ayının əvvəlində müraciət etmişdi. Füzuli rayonunun Balabəhməli kəndində yaşayan qazi təbii qazdan istifadə edə bilməməsini deyirdi. Mənim iki körpəm var, bu evim soyuqdur. Müraciət eləmişəm ki, mənə işıq qaz çəkilsin soyuq olduğuna görə. Reportajda rəsmi tərəfin mövqeyi kimi Azeriqaz İstehsalat Birliyinin mətbuat katibi Ceyhun Səfərov da məsələyə münasibət bildirmişdi. Vətən müharibəsinin iştirakçısı olan qazimizin fərdi yaşayış evinə baxış keçirilib və yerində sənədləşmə işləri aparılıb, ümumi prosedurlar icra olunub və növbəti mərhələ üçün təqdim olunub. Bütün bu işlər görüləndən sonra, əsasən də layihə məsələlərinə diqqət ayrılandan sonra qazimizin müraciəti yerinə yetiriləcək. Ümumiyyətlə, Azərqaz İstehsalat Birliyi həm vətən müharibəsinin iştirakçısı olan döyüşçülər, qazilərimizə, eləcə də şəhid olmuş hərbiçilərimizin ailələrinin müraciətlərinə çox həssaslıqla yanaşır. Biz bunları daim diqqətdə saxlayırıq. İstər media vasitəsilə, istərsə də sosial şəbəkə üzərindən gələn müraciətlər bizim üçün hər işdən əvvəl məhz bu müraciətlərə baxılmasıdır. Və baş direktorumuz cənab Rustan Əliyev tərəfindən də bütün struktur vahidlərinə belə göstəriş olub ki, Qarabağ qaziləri və şəhid ailələrinin müraciətlərini tez bir zamanda təmin etmək üçün müvafiq addımlar atılsın. Eləcə də bu qazimizin müraciətinə yaxın vaxtlarda yəni müsbət cavab veriləcək. Çox keçmədi ki, bu ailənin problemi həllini tapdı. İki az yaşlı övladı olan qazinin ailəsinin evinə qaz verildi. Tez bir zamanda birliyin rəhbərliyinin göstərişi ilə onların təbii qazdan istifadəsinə şərait yaradıldı. Mənim yoldaşım könüllü olaraq döyüşə yazılıb, 21 sentyabrda gedib Xocavənd, Hadrut, Şuşa, Cəbrayıl istiqamətlərində döyüşdə olub, Hadrutda yaralanıb, 28 gün xəstəxanada yatıb, evə buraxılıb. Qazımızın olmadığına görə müraciət etmişik, bütün sənədlərimiz, lazım olan sənədlərimizi vermişik, hal-hazırda qazımızı çəkirlər. Füzuli şəhərinin Balabəhməli kəndində yaşayan qazimiz Allahveranov Rövşən tərəfindən daxil olan müraciət tərəfimizdən baxış keçirildi. Müəyyən prosedurlarda sənədləşmələr həyata keçirildikdən sonra qazimizin fərdi mənzilində qaz çəkilişləri həyata keçirilib. Qeyd edək ki, Azeriqaz İstehsalat Birliyi şəhid və qazi ailələrinin müraciətlərinə həmişə diqqətlə yanaşır. Qazlaşma prosesi müəyyən qədər zaman tələb etsə də bu ailələrin müraciətləri dərhal həyata keçirilir. Suraxanı rayonu Hövsən qəsəbəsi Rüfət Abdullayev küçəsinin bir neçə sakini 055-510-0202 qaynar xəttimizlə əlaqə saxlayaraq yaşadıqları binanın zirzəmisində su borusunun partlaması haqqında məlumat veriblər. Əməkdaşımız sözü gedən ünvana yollanıb. Suraxanı rayonu Hövsan qəsəbəsi Rüfət Abdullayev 12A ünvanında yaşayan sakinlər binanın zirzəmisində su borusunun partlamasından və onun yaratdığı problemlərdən gileylənirlər. Bizim evin binanın podvalına neçə günlərdir su axır. Aylar indi bəlkə də aylarla axırmış, mən günlərləndir ki, bilirəm ki, ora su axır. Zəng etmişəm, JK də demişəm, su idarəsində da zəng eləmişəm, 955-ə də zəng eləmişəm qaynar xəttə. Mənə deyiblər ki, hə, tezliklə həll olacaq, adam göndəririk, ancaq heç kəs gəlməyib. Neçə gündür də heç bir məsələ yoxdur da, gəlib. Bir söz deyən yoxdur. Evdən biz aydı bu vəziyyətdə yaşayırsınız. Nə kimi problemlər yaradır sizə gündəlik yaşayışınızda? Mən pulum xarab olub. Podval divarlar da yaşdı, nəm çəkir. Sonra baxıram da evdə çox şeylər xarab olur. Mebelin arxasıdır bütün kif atıb. Hə. Belə də da başqa nə olacaq? Evin içində də ki pisiyi var. Pis qoxu. Pis qoxunun içində yaşayırıq. Bu xəstəliklər vaxtında. Şu neçəci ildir yaşayırıq da, 2006-dan yaşayırıq da. Elə bu vitdədir evlər, yəni nəmişdik. Bir su problemi yoxdur, amma ki, sır istidir da. Podval, indi də podval su basıb, şikayət ediblər. O problemi aradan qaldırmaq üçün bina sakinləri olaraq toplaşıb, haralara müraciət eləmişsiniz? Üdüd,
Özümüz eləmişik, olanda özümüz eləmişik. Özümüz neçə də partlayır, özümüz usta çağırmışıq, remontçımız eləmişik də. Da bunu bir dəfə, iki dəfə elə, həmişə bu remontçımız eləni deyirik ki. Bina sakinləri evlərində olan əşyaların rütubət ucbatından yararsız hala düşdüyünü deyir. Su dolub gəlmişsiniz, baxa bilərsiniz, o başdan da bu başdan da. Tezdən o başdan gəldi, hardan gəldilərsə, bir maşın gəldilər mən namaza duranda. Gəldilər, o tərəfdən belə gəldilər, burada baxdılar, yenə orada doldular, maşına qayıtdılar, getdilər. Bax, bu partlayıb... Siz əsasında gəlmişdilər, onlar bura? Deyəsən, gəlib baxıblar, amma ta gecə idi. Mən çıxıb ora kimləsə soruşan deyiləm ki, nəyə gəlmişsən, bildim ki, su haqqı hesabıdır. Gəldi bura, bir girdilər, bax, bu deyib bura, bu badval kimin yerə. Hamısında da işıq vardı, baxdı, getdi. İndi o başdan da gedir, bu başdan da. Burada da çox süzür, su gedir. Bizə də təzik yoxdur, su gəlmir. Maraqlıdır ki, qonşulardan biri bu problemlə qarşılaşmadığını deyir. Onlarla bizim binanın arasında həmin yerdə hörülü yer var. Görünür ki, bağlanıbdır da. Görünür ki, onlara həmin yerdə su keçmir. Hörülüb də, yəni bizə gəlib çıxıb. Gələr də, yəni pıt olsa orada gəlib çıxar. Əlbəttə. Ev uçanda hamı görəcək ki, ev uçub. Məsələ ilə bağlı Suraxanı rayon su kanal idarəsi ilə əlaqə saxladıq. Qurumdan bildirdilər ki, həmin ünvana idarənin qəza xidmətinin əməkdaşları göndərilə bilər. Amma zirzəmiyə giriş yalnız binanın birinci mərtəbəsində yaşayan qonşunun evindən keçir. Sözü gedən qonşu isə evinə girişə icazə vermir. Nəzərə alsaq ki, zirzəmiyə başqa yol yoxdur. Həmin qonşu ya qəza xidmətinə zirzəmiyə düşməyə icazə verməlidir, ya da qonşular hüquq mühafizə orqanlarına müraciət edərək problemlərini başqa yolla həll etməlidir. 17 yaşlı Hikmət anadan gəlmə ruhi xəstədir. Babasının himayəsində yaşayan Hikmət ötən ilin noyabrından ona təyin olunan əlillik müavinətindən məhrum edilib. Məsələni əməkdaşımız araşdırıb. Beyləqan rayonu Aşıqallılar kənd sakini Əvəz Əliyev nəvəsinin əlillik pensiyasının kəsilməsi ilə bağlı problemə müraciət edib. Həmin ünvanda çəkiliş aparan zaman məlum olub ki, anadan gəlmə ruhi xəstə olan Hikmət Şıxəliyev bir neçə aydır pensiya ala bilmir. Hikmətin anası isə oğluna qulluq etdiyi üçün heç bir yerdə çalışmır. Ona görə də ailənin maddi durumu olduqca ağırdır. 2015-ci ildən pensiya alır. 2020-ci ilin noyabr ayına kimi alır. İndi ailəmizdə kəsinlik yaranıb. Ona görə aidiyyəti qurumlardan xahiş edirəm ki, bizim bu uşağın pensiyasının verilməsinə kömək edəsiniz. Və bundan başqa mənim uşağım müalicə gedir, özünü idarəyə bilmir, ona baxım lazımdır, anası da ondan ancaq əsir olur. Özü ürək istədiyi yerə düşüb gedir, anası da düşür onlarla. Əsirdir. Ona müalicə getməlidir, ay-bay, onu da elətdirə bilmir. Pul məsələsiz var, o da çatmır. Atamın pensiyası ilə dolana bilmirik. Evim yox, eşiyim yox, yoldaşımdan da ayrılmışıq. Onu qoyub şey də gedə bilmirəm. Evdən qaçır, gecə yatmır. Xahiş edirəm, bunun pulunu verin, müalicəsini elətdirim. Məsələ ilə bağlı Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinə müraciət etdik. Oradan bizə bildirildi ki, Şıxəliyev Hikmət Samir oğluna 2017-2020-ci il tarixlərində sağlamlıq imkanları məhdudluq təyin edilib və qanunvericiliyə əsasən 3 illik təyinat müddəti başa çatıb. Hikmət Şıxəliyevə məxsus səhiyyə müəssisəsi tərəfindən əlillik alt sisteminə yeni forma 88 daxil edilib, göndərişə əsasən uşağa sağlamlıq imkanları məhdudluq barədə müvafiq qərar veriləcək. Problem verilişi bugünlük işini yekunlaşdırır. Sizinlə sabaha dək sağollaşırıq. Siz isə Real TV-ni izləməkdə davam edin. Sağ olun, salamat qalın.